Dekabrın 1-dən yanvarın 15-nə dək. Nərgiz Fondun təşkilatçılığı ilə Fəvvarələr Meydanında Soyuq Əllər İsti Ürək Yeni İl Xeyriyyə Yarmarkası keçiriləcək. Sizi maraqlı şov proqram, məşhurlarla görüş və digər sürprizlər gözləyir. Layihənin sponsorları: Paşa İnşurans, Vurğun Rezidens, Qaşaltı Health Hotel, Azersel, Azertürk Bank, Coca-Cola Azərbaycan, Muğan Bank və BF Travel. Rəsmi tərəfdaşlar: Paşa İnşaat Təhlükəsizlik Xidməti, Bakı Abadlıq Xidməti, Azər İşıq və Hello Baby şirkətidir. Xeyriyyə yarmarkasında hamınızı gözləyirik. Avropa qapılarını seçin. Evinizin kəndarından Avropaya keçin. Mərkəzi ofis Teymur Əliyev küçəsi, nömrə 60. Telefon 012 493 9091. Xoş gördük, əziz dostlar. Bu dəqiqələrdən İctimai Televiziyanın efirində ortaq məxrəcdir. Bugün Bakı prosesinin 10 illiyi ilə bağlı müzakirə aparırıq. Və sözsüz ki, dünyada dialoq mədəniyyətinə də toxunacağıq. Bugün dünyada dialoq mədəniyyəti hansı səviyyədədir? Suallarımıza mütəxəssislər və səlahiyyətli şəxslər cavab verəcəklər. Vasim müəllim, sizlə başlayaq müzakirəyə. Sözsüz ki, Bakı prosesinin 10 illiyindən danışacağıq. Bu, Azərbaycanın önəmini bir daha artırır. Azərbaycan bu danılmaz bir həqiqətdir ki, regionda xüsusi nüfuzu olan bir dövlətdir. Həm Qafqazda, həm də regionda deyə bilərik. Amma ümumiyyətlə dünyada dinlər arası, mədəniyyətlər arası dialoqdan danışanda istər-istəməz belə bir sualın cavabını istəyirik ki, dünyada çox böyük dövlətlər var. Həm əhali baxımından, ərazi baxımından, iqtisadi güc baxımından. Niyə Azərbaycan belə bir missiyanı öz üzərinə götürür? Niyə dinlər arası, mədəniyyətlər arası dialoq məsələsində münsif rolunda çıxış eləyə bilir? Yəni, barışdırıcı bir mövqedən Azərbaycan çıxış eləyə bilir. Azərbaycanın buna imkanları varmı? Bunun təməlində nə dayanır? Əslində, cənab prezidentin imzalandığı sərəncamdan sonra demək olar ki, ilk müzakirədir. Biz bunu açıq şəkildə müzakirə edirik bu sərəncamdan sonra. Sualınız çox maraqlıdır. Əslində, bununla bağlı çoxlu faktorlar var. Birinci faktor Azərbaycan xalqının və Azərbaycan dövlətinin tarixən formalaşmış təbii mədəniyyətlər arası, dinlər arası tolerant mühitidir. Bu mühit onun tarixindən, onun siyasətinə təsir göstərir. Və bu tarixdən qaynaqlanan bu birgə yaşama mədəniyyəti bugünkü müstəqil Azərbaycan dövlətinin siyasətində öz ağırlığını hiss elətdirir. Mütəxəssislər dialoq məsələsindən danışanda, hansı ölkənin baş rolda olmasından danışanda, məsələn, Kanada mədəniyyətini də təqdir eləyirlər, xüsusilə xarici mütəxəssislər. Niyə bu rolda Kanada deyil, Azərbaycandır? Burada çox fərqli məsələlər var. Mən Kanada məsələsini qeyd eləyəcəm, bir məqamı qeyd edim ondan öncə. Ümumiyyətlə, nəyə görə məhz Azərbaycan seçiləndə, burada dövlətlə xalqın bu məsələdə münasibəti üstə düşür. Eyni zamanda hakimiyyətlə, yəni mövcud idarə etmə deyək ki, hakim qrupla və ölkə rəhbərliyinin siyasəti bir növ dövlətin və xalqın siyasətini bu prosesdə beynəlxalq sferada tamamlayır. Eyni xəttdədir. Kanadaya gəldikdə, Kanadanın ümumiyyətlə bilirsiniz, multikulturalizm ideyası Kanadadan qaynaqlanır. Bu, Kanada üçün daxili bir məsələdir. Yəni, Kanada siyasətində bunu beynəlxalq sferada bunu təbliğ etmək və hər hansı bir rol üzərinə götürmək missiyası yoxdur. Bu, Kanada dövlətinin daxili siyasətidir, daxili mühitidir və onların formalaşmaq üçün hətta multikulturalizmlə bağlı qanun da qəbul ediblər vaxtı ilə və s. və s. Azərbaycana münasibəti, Azərbaycanın coğrafiya yerləşməsi, şimalla, cənub, şərqlə, qərbin, İslam dünyası ilə qərb sivilizasiyasının və tarixi kontekstdə baxanda müxtəlif dini, mədəni dəyərlərin daşıyıcısı olan xalqların ortaq nöqtəsində yerləşməsi nəzərə alaraq, Azərbaycan xüsusilə də İslam dünyası ilə qərb dünyası arasında bir körpü rolu oynama hüququna malikdir. Bu nədən qaynaqlanır? Birincisi, Azərbaycan həm qərb təşkilatları ilə sıx əməkdaşlıqdır. Hüquq deyəndə siz yəqin daha çox mənəvi tərəfini nəzərdə tutursunuz. Mənəvi və hüquqi xarakterdə bu da var. Nəyə görə? Çünki Azərbaycan həm qərb təşkilatlarının sıx əməkdaşlığa malikdir. Eyni zamanda İslam dünyasının ayrımcı parçasıdır və İslam dünyası ilə əlaqəli təşkilatlarda fəal iştirakçıdır. Bu, Azərbaycana imkan verir ki, bu məsələdə körpü rol oynasın və məhz Bakı prosesinin 2008-ci il irəli sürülməsinin, yəni ilkin mərhələdə
onun coğrafyası, bilirsiniz bu Avrupa ve ona komşu regional medeniyet nazirlerinin konferansında Cenab-ı Prezident tarafından ileri sürülmüştür. Ve Azerbaycan'ın teşebbüsüyle Avrupa konferansına İslam ülkeleri davet olmuştur. Ve o proses Cenab-ı Prezident tarafından Bakı prosesi adlandırıldı. Ve hemen dövrde Avrupa Şurası'nın medeniyetlerarası diyalogları ağ kitap, böyle bir white paper deyirler İngilizce'nde, böyle bir medeniyetlerarası diyaloga dair bir kitapça bırakmıştım. Məhz o dövrdə Azərbaycanın da belə bir təşəbbüslə çıxış etməsi Avropa Şurasına imkan verdi ki, İslam təşkilatları ilə, İslam Əməkdaşlıq Təşkilatı və İSESCO ilə əməkdaşlıq qura bilsin. Sizin də istəyirəm bu suala cavabınız olsun ki, niyə Azərbaycan belə bir missiyanı öz üzərinə götürür? Təşəkkür edirəm. Mən bu missiyanın xüsusən mədəniyyətlərarası və sivilizasiyalar arası dialoqun təməlində nə dayanır? İstəyirdim bir qədər buna yer verim. Bildiyiniz kimi, bunun təməlində Azərbaycanın tarixi, coğrafi və mədəni əsasları ilə seçilməsidir. Tarixi əsas ondan ibarət ki, Azərbaycan tarixi multikultural bir regionu və Azərbaycanda yaşayan xalqlar miqrasiya nəticəsində formalaşmayıb, tarixən bu ərazidə yaşayıblar. Coğrafi əsası ondan ibarətdir ki, Azərbaycan coğrafi nöqteyi nəzərindən elə bir regionda yerləşir ki, həm Avropaya, həm də İslam dünyasına mədəniyyəsi diyaloglar tövbə verə bilər. Mədəni əsası ondan ibarətdir ki, Azərbaycanda yaşayan bütün xalqların mədəni pluralizmi təmin olunub. Və hər üç əsasdan dolayı Azərbaycan dünyada mədəniyyətlər arası və dinlər arası, sivilizasiyalar arası diyaloqda mühüm rol oynayır və Bakı prosesinə qədər də biz Azərbaycanın bu missiyanı uğurla həyata keçirdiyini görürük. Bildiyiniz kimi, məsələn, 2002-ci ildə Azərbaycan ilk dəfə qlobal səviyyədə öz mədəniyyətini və dünya mədəniyyətinin inteqrasiyasını bir üzə verdi və Avropa Şurasının o vaxtki baş katibi Walter Schwimmer'in iştirakı ilə səfərləməmizə Strasburgda belə bir tədbir keçirildi və Azərbaycanın bu tövbəsinin multikultural siyasiyyətinin dünyaya inteqrasiyası yönündə mühüm addımlar atıldı. 2002-ci ildən sonra başlayan bu mədəniyyətlər arası və sivilizasiyalar arası diyaloq hərəkatı daha da genişləndi. Vasif bəy qeyd elədiyi kimi 2008-ci ildə artıq biz Bakı prosesinin başlanmasının əsasını qoyduq. Bakı prosesi niyə başladı? Bu təkcə Azərbaycanın multikultural ənənələrinin dünyaya belə deyək, ixraz etməkdən miydi? Əksinə həm bu var idi, həm də digər mühüm bir məsələ ondan ibarət ki, Azərbaycan yeganə dövlət idi ki, həm Avropa Şurasının, həm də İSESCO-nun üzvü idi və bu belə deyək, səlahiyyətlərindən istifadə edərək, bu deməli üzv olma prosesində aktivliyindən istifadə edərək Azərbaycan öz mədəniyyətini həm Avropaya, həm də İslam dünyasına belə deyək, töhfə kimi bəxş elədi və 2008-ci ildə Bakı prosesi elan olundan dərhal sonra bilirsiniz, o Avropa Mədəniyyət Nazirlərinin görüşündə elan olundu və Cənab Prezident də çıxış elədi, həmin tədbirdə bəyan elədi ki, mən istəyərdim ki, uzun müddətli olsun və bugünkü müzakirələr və biz 10 illiyin qeyd elədiyimiz bu prosesin həqiqətən də uzun müddətli olduğunu gördük. 2009-cu ildə Bakıda həm də İslam ölkələrinin mədəniyyət nazirlərinin, İslam Əməkdaşlıq Təşkilatının üzvü olan ölkələrin mədəniyyət nazirlərinin toplantısı keçirildi və bu da Bakı prosesini sürətləndirdi. Və burada bir məqamı xüsusi qeyd edeyim ki, 2008-ci ilin iyun ayında həm də Mehriban xanım Əliyevanın təşəbbüsü ilə biz mədəniyyətlərarası diyaloqda qadınların rolun gender bərabərliyini təmin etmək üçün qadınların rolu məsələsi Bakıda müzakirə olundu və bu tədbirlərdə də beynəlxalq ictimaiyyətin nümayəndələri kifayət qədər iştirak etdi. Ondan sonra Bakı prosesi çərçivəsində bildiyiniz kimi Ümumdünya Mədəniyyəsi forumlar keçirildi, beynəlxalq forumlar keçirildi. Bu barədə yəqin ki, biraz başqa tərəfdən də yanaşaq, sonra planda, proqramda nələr var, onu sizdən soruşacağam. Ümumiyyətlə dünya dialoqa hazırdı mı? Xüsusilə dinlər arası diyaloqa. Əslində, hazırda dünyada baş verən təxminən münaqişələr və müharibələr nəticəsində təxmini hesablamalara görə 65 milyondan çox insan sürgün həyatı yaşayır, işğaldan əziyyət çəkir. Demək olar ki, problemlə üzləşirlər. Və bütün bunların kökündə dayanan dini toqquşmalar, milli zəmində baş verən toqquşmalardır ki, Azərbaycanın bu təşəbbüsü, bütün bu problemlərin qarşısını bütövlükdə ala bilməsə də reallığından çıxış eləmək lazımdır. Qismən də olsa aradan qaldırılmasına təkan verəcək. Azərbaycanın təşəbbüsü bu proseslərin qarşısında nəyi həll edir? Əslində, cəmiyyətlərə sabit etmə mühit vəd edəcək. Necə Azərbaycan təcrübəsində, Azərbaycanda irli xırdalı 20-dən çox millətin nümayəndəsi yaşayır və sabit etmə mühit şəraitində biz bunu yaşayırıqsa və dünyaya təqdim elədiyimiz bu etmə mühitin effekti varsa, biz sabit cəmiyyət qura biliriksə, digər münaqişə ocaqlarında da
bu nümunəni tətbiq eləməklə biz sabit etmə mühitə nail ola bilərik. Yəni mesajlar verir, nümunə göstərir, bəli. Sonra bizim addımlarımızın əsas qayası odur ki, dünya cəmiyyətləri münaqişələr ümumiyyətlə etnik zəminlərdə baş verməsin və baş verən biz tarixə fikir versək və baş verən münaqişələrin xronologiyasına fikir versək, bunların 70-80% etnik münaqişələr zəminində baş verir. Və Azərbaycanın təqdim etdiyi bu dəyər etnik münaqişələrin qarşısını qismən də olsa alacaq. Və prezidentin sərəncamı ilə bağlı istəyirəm danışasınız. Azərbaycan prezidenti Bakı prosesinin 10 illiyi ilə bağlı sərəncam imzalayıb. Hansı tədbirlər olacaq? Azərbaycanda nə olacaq? Dünyanın diqqətini necə cəlb eləyəcək? Yəni 10 illik necə qeyd olunacaq? Ondan danışın bizə. Bakı prosesi böyük bir platformadır. Siz az öncə sual da verdiniz ki, Azərbaycan dünyaya bundan bağlı nə göstərmək istəyir? Ən böyük töhfəsi isə bu platformanın yaradılmasıdır. Çünki humanitar məsələləri müzakirə olunduğu çox da böyük platformalar yoxdur. Cənab Prezidentin bu sərəncamı çox önəmlidir. Növbəti ildə yəqin ki, Bakı prosesi ilə bağlı ölkəmizdə böyük beynəlxalq forumlar, tədbirlər keçiriləcəkdir. Bu, konkret bir qurumun üzərinə düşməyəcək yəqin ki, təbii ki, Mədəniyyət Nazirliyi, ölkədə olan digər nazirliklər və qurumlarla bərabər birgə böyük forumlar həm ölkə daxilində, həm ölkə xaricində, həm beynəlxalq təşkilatların nəzdində, ola bilsin beynəlxalq sənədlər çərçivəsində Bakı prosesinin önəmi, Bakı prosesinin əhəmiyyəti vurğulanacaqdır. Bakı prosesinin önəmini vurğulamaq üçün yalnızca biz özümüz demini, BMT baş katibinin sonuncu çıxışında Bakı prosesinə vurğu vurması bu prosesin nə qədər önəmli, nə qədər əhəmiyyətli olduğuna aydın bir nümunədir, belə demək mümkünsə. İqtisadi məsələlərin müzakirə olunduğu, bilirsiniz, Davos forumu var. Eləcə də Bakı prosesi elə bir platformadır ki, bu platforma dünyaya bir nümunədir. Bu, Azərbaycanın təşəbbüsüdür, doğrudur, amma bütün dünya ölkələrinin iştirak etdiyi, müzakirə etdiyi, qarşılıqlı anlayışın, qarşılıqlı ortaq nöqtənin tapıldığı bir platformadır. Ümumiyyətlə, Bakı prosesinə biz, Rəvan mənim çox düzgün qeyd elədi, bu bir platformadır. Yəni, bu sıfırdan Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin təşəbbüsü ilə qurulub. Və bunun əsas mənası beynəlxalq tərəfdaşların bir yerə gətirilməsidir. Beynəlxalq tərəfdaşlar odur ki, Bakı platforması, yəni Bakı prosesi və Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumu yeganə dünyada platformadır ki, bunun tərəfdaşları bu sahədə bir-biri ilə rəqabət aparan müxtəlif nüfuzlu beynəlxalq təşkilatlardır. Fikir verin, BMT-nin Sivilizasiyalar Alyansı, UNESCO, Ümumdünya Turizm Təşkilatı, Ümumdünya Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, İSESKA və Avropa Şurası rəsmi bu forumun və bu platformanın Bakı prosesinin rəsmi tərəfdaşlarıdır. Bununla yanaşı, 4-cü forumda, yəni may ayında keçirilən 4-cü forumda ölkə rəhbərliyinin təşəbbüsü ilə yeni bir təşəbbüsün əsası qoyuldu. Tək bu təşkilatlar yox, ilk dəfə beynəlxalq təşkilatların sammiti keçirildi. Yəni, demək olar ki, dünyaya 40-a yaxın beynəlxalq təşkilatın bu platforma çərçivəsində görüşü keçirildi. Bu da o deməkdir ki, Bakı prosesi tək dünyada müxtəlif ölkələr arasında mədəniyyətlərarası dialoq, dinlərarası dialoq, etno-dialoq və digər məsələlər istiqamətində müsbət təcrübənin ixracı deyil və bu bir tərəfli xarakter daşımır, bu qarşılıqlıdır. Eyni zamanda bu sahədə fəaliyyət göstərən və digər sahələrdə, deyək ki, NATO təşkilatı da bu il forumda fəal iştirak edir. Nəyə görə? Çünki təhlükəsizliyin əsasında dialoq durur. Və digər iqtisadi təşkilatlar və ilk dəfə olaraq maliyyə təşkilatları ilə humanitar təşkilatların əməkdaşlığı quruldu Bakı prosesi çərçivəsində. Bu onun göstəricisidir, tək dövlətlərlə yox, eyni zamanda beynəlxalq qurumlar arasında əməkdaşlığın qurulmasına, tərəfdaşlığın qurulmasına, bu məsələdə vahid mövqedən çıxış etməyə və birgə fəaliyyətin göstərilməsinə təşəbbüs kimi nəzərdə tutulur. Dövlətlərə gəldikdə, Bakı prosesinin bütün illərini biz təhlil etdikdə, 10 illik dövrdə, hörmətli qonağımız qeyd elədi, Nazirlər Konferansları, 1-ci Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumu, 2-ci, 3-cü, 4-cü və bu təşkilatlərdə humanitar forumlar 5 dəfə keçirilib. Yəni, hər il demək olar ki, 120-dən çox ölkə qoşulur. Və bunların bəzi illərdə bu ölkələr bir-birini təkrarlanmır. Ona görə toplam bir prosesdə 150-dən çox ölkə var. Kimlər kənarda qalır? Sualı onu da başqa cür qoyun. Buna bilirsiniz, bəzən belə bir ifadə var. Buna belə bir ifadə var, biganə çoxluq. İngiliscə silent majority deyirlər. Biganə çoxluq. Yəni dünyanın bir çox qismində yerləşən, yəni bir regionlarında yerləşən ölkələr var ki, bu prosesdə çox kiçik ölkələrdir. Çox da fəal deyillər. Və o ölkələrdir ki, daha çox orada bir millət yaşayır, deyək ki, Ermənistan dövləti. Yəni, onlar üçün mövzu aktual deyil. Mövzu aktual deyil, əslində onlar bu prinsipi qəbul etmirlər. Yəni, bu mədəniyyətlərarası münasibətlərin inkişafının etdirilməsi,
ideyasını dəstəkləmir. Məsəl üçün, Ermənistan dövləti buna nümunədir. Məhz ona görə Ermənistan ərazisində müxtəlif millətlər və dinlər birgə yaşaya bilmir və yaxud onlar buna şərait yaratmırlar. Yəni, bu nümunələr çoxdur, bunun başqa səbəbləri də var. Amma burada bir incə məqama toxunmaq istəyirəm. Biz bəzən deyək ki, mədəniyyətlər arası dialoq və multikulturalizm məsələlərini bir-birini təkrarlamış termin kimi işlədirik. Əslində bunlar bir-birini tamamlayan terminlərdir. Və Azərbaycan dövlətinin siyasəti özünün sabit multikultural potensialını interkultural çərçivədə nümayiş etdirməkdir. Yəni bizim ideyamız dünyada daha çox multikulturalizmi dəstək verməklə yanaşır və bu dəstək verməyin metodları olmalıdır. Bunun da yeganə yolu interkulturalizmdən keçir. Bu problemlərin bir neçə səviyyəsi var. Əsas səviyyələrindən biri ölkə daxilidir. Deyək ki, bir ölkə daxilində müxtəlif etnos və dini qruplar və birliklər arasında kəskin münasibətlər var. Və bu münasibətlərin həlli üçün konkret təcrübələr və deyək ki, siyasi modellərə ehtiyac var. Digər bir səviyyə ölkələr arası. Bu ölkələr arası əgər ayrı-ayrı dinləri təmsil edirsə bu ölkələr, yəni əhalinin çoxluğu, bu artdıq həmin ölkələr arasında mədəniyyətlər və dinlər arası münasibətlərin formalaşması üçün mövcud təcrübə və imkan axtarışını gətirib çıxarır. Rəvan mənim qeyd elədi BMT baş katibinin bu ilki hesabatını. Bilirsiniz, o hesabat dünyada sülh və təhlükəsizlik üçün BMT baş katibinin baş assambleyaya təqdim etdiyi hesabatdır. Və o hesabatda Bakı prosesi və Ümumdünya Mədəniyyətlər arası dialoq forumu dünyada bu problemlərin müzakirəsi üçün və beynəlxalq qurumların birgə toplandığı yeganə qlobal platforma kimi təqdim olunur. Bu Azərbaycan, siz fikir versəniz, orada digər ölkələrə xüsusi istinadlar yoxdur. Yalnız Azərbaycanın öz təşəbbüsü ilə belə bir ideyanı BMT səviyyəsinə yüksəltməsi təqdirə layiq haldır və hesab edir ki, gələcək bizim sənədlər üçün və gələcək təşəbbüs və ideyalar üçün bu möhkəm əsaslar. 2016-cı ildə Bakıda keçirilən BMT-nin Sivilizasiyalararası Alyansında 147-dən çox ölkə, 4300-dən çox nümayəndə, ümumiyyətlə qeydiyyata düşənlərin sayısı 6000-dən çox idi. Və bu kifayət qədər böyük rəqəm idi və bu platformada 40-dan çox panel iclaslar keçirilmişdi. Və cəmiyyətin narahat edən bütün problemlər, informasiya siyasətindən, informasiya azadlığından tutmuş qadın hüquqları, qaçqınların hüquqları, gender bərabərliyi, iqtisadi problemlər, mətbuat, deməli, iqtisadi münasibətlər, mətbuat, multikulturalizm münasibətləri, bütün bu çevrədəki müzakirələr onu deməyə əsas verir ki, iştirak edən 147 ölkə həm də həmin tədbirə 147 mədəniyyət təqdim elədi. Mən ona görə soruşuram ki, bu əlbəttə ki, çox böyük rəqəmdir. Bəli. Azərbaycan üçün də böyük bir rəqəmdir. Ona görə soruşuram ki, kimlər dialoqa biganə qalırlar. Bu statistikasını aparmaq biraz çətindir. İndi kim maraq göstərir, gəlir iştirak edir. Azərbaycanın və bu tədbirin mühüm əhəmiyyəti ondan ibarətdir ki, mühüm əhəmiyyəti ondan ibarətdir ki, Vasiməm də qeyd elədi, tədbirdə 2008-ci ildə iştirak edən iştirakçı dövlətlər artıq digər illərdə tərəfdaş kimi çıxış edirlər. Avropa Şurasının Şimal Cənubi Mərkəzi, Dünya Turizm Mərkəzi, BMT-nin Sivilizasiyalar Alyansı və digər. Bu tədbirdə bu təşkilatların tərəfdaş kimi çıxış eləməsi böyük bir tarix hadisədir. BMT-nin Sivilizasiyalar Alyansının tədbirində bir Əfqanistan gəncinin çıxışına qulaq asdım. O deyirdi ki, mən təhsillə bağlı gəlmişəm, mənim ölkəmdə çox güclü təhsil problemləri var və mən buradakı dəyərləri, buradakı nümunəni, bu mədəniyyətlərin təşviq elədiyi nümunələri öz ölkəmə aparmaq üçün gəlmişəm. Nə iləsə gedəcəm buradan, boş etməyəcəm. Bunun özü Azərbaycan üçün həqiqətən də və əlbəttə, birgənə yanaşanların əksər hissəsi ya monoetnik dövlətlərdə bizim qonşularımız kimi, ya da bu məsələyə kəskin radikal mövqədən yanaşan dövlətlərdə. Hansı ki, bu siyasəti ümumiyyətlə belə platformaları öz sabitliyi üçün təhlükə hesab eləyirlər və ümumiyyətlə etnomədəni müxtəlifliyi və ya lingvistik müxtəlifliyi özlərinə təhdid kimi görən dövlətlərdir ki, belə platformalara qoşulmaqdan adət üçün çəkinirlər o dövlət. Bilirsiniz nədir? Bir məsələni də Rəvan mənim qeyd elədi. Bəzən bəzi dövlətlər var, iştirak edirlər tədbirlərdə. Amma deyək ki, o dövlətlərin ictimai siyasi xadimləri, siyasətçiləri multikulturalizmin modeli ilə bağlı çox ziddiyyətli fikirdədirlər. Məsələn, qonşu Rusiyanı götürək. Deyək ki, Rusiyada hüquq elmləri doktoru var, Valeri Zorgin deyir ki, multikulturalizm hüquq elmini parçalayır. Dövlətlərin illərdir. İzahını da belə verir ki, biz illərlə toplamışıq, illərlə yaratmışıq. Bunlar gəlirlər.
və multikulturalizm ideyaları ölkəyə gəlir və hüquq sistemi parçalanır. İndi bu onu onunla əsaslandırır ki, bu daha çox miqrasiya nəticəsində formalaşan multikultural cəmiyyətlər üçün xarakterikdir. Deyək ki, bugün Suriyadan və yaxud da yaxın ya şərqin digər problemli ölkələrindən Almaniyaya milyonlarla insanlar gedir və onlar Almaniyada toplanmış belə deyək ki, illərlə hüquq sferasını parçalayırlar, dağıdırlar. Dövlət məcburdur qanunvericiyə dəyişikliksin və s. Və yaxud da ki, Andrey Savalyev var siyasi elmlər doktoru. O deyir ki, multikulturalizm dövlətlərin altına qoyulmuş saatlı bombadır, patlayıcıdır. Və bunu o dövlətlər üçün əsaslandırırlar ki, o dövlətdə sabit etnomühit yoxdur. Bəli, o sabit etnomühit olmayan dövlətlər üçün Savalyevin dediyi fikirdə həqiqət var. Gedir, qaçqın axının qəbul eləyir, multikulturalizmlə bağlı və yaxud da ki, insan hüquqlarının müvafiq sahələrlə bağlı qanunverici yoxdur, beynəlxalq sənədlərə, konvensiyalara qoşulmayıb və o axını qəbul eləyəndə artıq problemlər yaşayır. Azərbaycan isə tarixi multikultural olduğuna görə biz tarixin heç bir dövründə bu problemlə qarşılaşmamışıq. 90-cı illərdə qismən bu problemlər baş verdi və Heydər Əliyevin, ümumi lider Heydər Əliyevin Azərbaycansı ideyasını tətbiq eləməklə biz bu problemlə qısa zaman kəsiyində problemi aradan qaldırdıq. O da, siz necə yanaşdınız o fikrə? Fikir müxtəlifliyi kimi, yoxsa etiraz kimi? Təbii ki, fikir müxtəlifliyi kimi. Fikir müxtəlifliyi kimi və əsaslı da fikirlərdir. Qeyd elədiyim kimi, o dövlətlər üçün ki, orada qanunverici zəifdir, orada yaşayan etnik azlıqlara, azsaylı xalqlara və milli azlıqlara münasibət bir mənalı deyil və o dövlətlərdə təbii ki, problemlər yaradır və çox şablon səslənsə də Fransanın, Almaniyanın dövlət başçıları da deyirlər ki, multikulturalizm bizim ölkələrdə artıq belə deyək, deqradasiya uğrayıb. Mən bir də əlavə etmək istəyirəm. Multikulturalizmdən imtina etmək məsələsi Rusiyanın rəsmi siyasi mövqeyi deyil. Çünki Rusiya etnik tərkib etibarilə, etnik etibarilə çox rəngarəng bir coğrafiyanı əhatə eləyir. O ki, qaldı Avropa dövlətlərinə multikulturalizmdən imtina etmələrindən doğrudur. Bəzi siyasi dairələr bunu vurğulayırlar. Bunlar ən çox səs toplamaqla bağlı olan, yəni seçkilər ərəfəsində baş verir bunlar səs toplamaqla. Çünki miqrasiya problemi Avropanın bir nömrəli problemidir bildiyiniz kimi. Daxili məsələdir. Amma Avropa dövlətləri yəni cəmiyyətin çox mədəniyyətli mühitinə alternativ olaraq başqa bir idarə etmə forması da təklif etmirlər. Çünki beləsi yoxdur. Bu günləri 200-dən çox dövlət var, 2000-dən artıq xalq var. Həmin xalqların birgə yaşayış modeli olmadan cəmiyyətin başqa cür idarə olunması ağla gələn deyil. Ya bunlar aparteidə məruz qalacaqlar, ya assimilyasiya olacaqlar, ya da izolyasiya olacaqlar. Üçüncü, dördüncü forma isə birgə yaşayacaqlar. Yəni alternativsiz bir formada. Ona görə də buna hələ ki bir başqa bir təklif də yoxdur. Sadəcə seçki qabağı bəzən siyasi dairələr, o bütün belə deyək ki, bütün siyasi partiyaların fikrini əhatə etmir adətən ki, multikulturalizm bir də iflasa uğrayıbdır. Cənab Prezident dəfələrlə öz çıxışlarında vurgulayıb ki, bizim üçün hal-hazırda hesab edirik ki, multikulturalizmin alternativi yoxdur. Çünki həqiqətən də birgə yaşayış modelindən başqa bir model təklif yoxdur hələ ki. Bəzən deyirlər ki, şərqdə ortaq düşmənə inam ideyası şərqi daha çox birləşdirə bilər din baxımından yanaşanda. Şərqlilər necə qəbul eləyirlər? Hansınız istəsəniz cavab verə bilərsiniz. Yox, əslində biz bu məsələdə şərqli, qərbli bölmək istəmirik, amma kim daha çox müsbət qarşılayır məsələsini istəyirəm. Aydın biz bu aslında cəmiyyətin strukturundan. Qərb dövlətlərində cəmiyyətin strukturu və qanunları tamam fərqlidir. Şərq ölkələrində cəmiyyətin təbii inkişafı və strukturu, dövlətçilik ənənələri tamam fərqlidir. Ümumiyyətlə, bu məsələlərə yanaşanda biz resurslara diqqət etdirməliyik. Yəni, deyək ki, multikultural cəmiyyət deyəndə biz bəli bunu təbii mühit kimi qəbul edirik tarixən. Amma bugünkü həyatda, bugünkü yaşamımızda bunu hansı formada biz ifadə edə bilirik? Deyək ki, Azərbaycanda yerləşən hər hansı bir transmilli korporasiyanın tərkibində müxtəlif millətlər çalışır. Bu millətlər arasında bunlar bir məqsəd uğrunda, bir şirkətin inkişafı uğrunda çalışırlar. Bu şirkətin uğrunda və bunun inkişafı uğrunda mübarizəni nə tənzimləyir? Qanun, qayda. Həmin təşkilatın öz daxili qaydaları. Eləcə də dövlətin daxilində də ölkənin ümumi təhlükəsizliyini qorumaq üçün təbii ki, bununla bağlı inklüzivlik mədəniyyətini inkişaf etdirmək lazımdır. Bununla yanaşı cəmiyyətdə sosial rifahın, yəni bütün insanların dinindən, milliyyətindən, irqindən və din aslı olmayaraq ləyaqətli şəkildə bütün proseslərdə bərabər formada iştirakını təmin etmək lazımdır ki, məhz bizdə bu mühit mövcud olduğuna görə təbii səbəblərlə yanaşı. Biz açıq şəkildə dünyaya deyirik ki, bəli, bizdə heç bir fərq yoxdur. Lakin qərbdə miqrasiyaya uğramış deyək ki, ölkələrdə gələn insanlarla, yəni oraya yeni köçən insanlarla
köklü yaşayan insanların hayatında 10 iller de geçse ciddi farklar mevcuttur. Çünkü bunu tenzimleyen kanunlara ihtiyaç duyulur. Şergide ise bilirsiniz ki şerg ülkeleri migrasiyaya uğramır. Yani geniş manada deyək ki, ekseriyet qərb ülkeleri migrasiyaya uğrur. Onlar bunun təsirini hissetmirlər. Biz İndoneziyada olanda, orada BMT Sivilizasiya Aliyansının 6-cı Global Forumunda iştirak edəndə bizə məlumat verdilər ki, orada 150-dən çox xalq yaşayır. Bəlkə də biraz da çoxdur. Amma İndoneziya dövləti deyək ki, bu xalqları birləşdirmək üçün ən çoxluğun yox, ən azlığın dilini dövlət dilinə çevirib. Ki hamı, yəni çünki çoxluğa doğru gedəndə mübarizə qızışır, amma ən kiçiyinin dilini əsas dövlət dili kimi götürüblər ki, digər xalqları da bu ətrafda birləşdirə bilsinlər. Bu da heç bir problem yaratmayıb. Deyilənə görə problem yaratmayıb. Çox unikal bir modeldir. Eləcə də Hindistanda, siz fikir verin, Hindistanda 200-dən çox xalq yaşayır. Və bu miqrasiya nəticəsində bir ərazidə formalaşan xalqlar deyil. Bunlar yüzilliklər, minilliklər boyu öz adət və ənənələri olan xalqlardır. Və bu ənənələr bir növ müəyyən mənada bir-birilə kəsişir. Amma kənar təsir olduqca, təbii ki, siz Hindistan-Pakistan münaqişəsində baxdıqda, kənar təsirlər meydana çıxanda artdıq problemlərin yaranmasına səbəb ola bilir. Bu mənada dövlətlərin üzərinə böyük bir məsuliyyət düşür. Bu kənar təsirləri məhdudlaşdırmaq. Məhz bu forumlar məqsədi, bu təşəbbüsün məqsədi, siz verilişin əvvəlində bir sual verdiniz ki, biz hədəfimizə çatırıq mı, yəni məqsəd nədir? Bu forumlar, bu platformalar tövsiyələr, siyasətlər, təşəbbüslər, yeni fikirlər irəli sürür. Və bu fikirlər dünyanın müxtəlif beynəlxalq qurumlarının tədbirləri və platformalarında səslənir. Bu səslənən fikirlər dünya siyasətçilərinə, öz ölkələrini idarə edən şəxslərə, dünyadakı problemlərə ilə məşğul olan beynəlxalq qurumların nümayəndələrinə çatdırılır. Və xüsusilə vurğulayım, bilirsiniz, Bakıda keçirilən bir çox tədbirlər son zamanlar canlı yayımda bütün dünyaya göstərilir. Baxmayaraq, 4-cü Mədəniyyətlərarası Dialoq Forumu BMT-nin bir rafizəsində tədbiri deyildi, amma BMT tərəfindən canlı yayımlanırdı. Bu bir növ burada səslənən fikirlərin heç bir düzəliş edilmədən, olduğu kimi, həqiqətləri olduğu kimi dünya ictimaiyyətinə çatdırma məqsədi güdürdü. Və bu problemlərin və bu məsələlərin fonunda Azərbaycanın parlaması təbii ki, bizim öz məqsədlərimizin, yəni dövlətimizin siyasətini xidmət edir. Çünki Azərbaycan dövləti öz multikultural sabit mühitini dünyaya nümayiş etdirmək üçün investisiya qoyur, tədbirlər keçirir, burada vəsaitlər xərclənir. Bu vəsaitin nəticəsi olmalıdır. Təbii ki, bu vəsaitin nəticəsi ölkənin xarici interkultural siyasətində nail olduğu məqsədlərə xidmət edə bilər. Bu yaxınlarda UNESCO-da Bakı prosesi ilə bağlı müzakirələr təşkil olundu. Demək olar ki, UNESCO-nun bu sahə ilə məşğul olan bütün şöbələri, departamentləri bu müzakirələrdə iştirak edib. Artıq beynəlxalq qurumlar arasında bu forumun və bu prosesin özünün qlobal platforması, yəni mərkəzci rol oynamaq uğrunda mübarizə gedir. Deyək ki, BMT-nin Sivilizasiya Aliyansının qlobal forumu var. UNESCO artıq Azərbaycanın bu təşəbbüsünü və qlobal forumunu, deyək ki, Ümumdünya Mədəniyyətlərarası Dialoq Forumunu özünün qlobal bir platforması, özünün 2 il ərzində həyata keçirdiyi fəaliyyətlərin dünya ictimaiyyətinə çatdırılması üçün bir platforma kimi görür. Və hesab edir ki, bu platforma BMT Baş Assambleyasından sonra ikinci böyük platformadır ki, müxtəlif beynəlxalq qurumları, müxtəlif sahələri, hörmətli qonağımızın qeyd etdiyi kimi, müxtəlif sahələri birləşdirir. Burada sahələr arası əməkdaşlıq, dövlətlər arası əməkdaşlıq, beynəlxalq qurumlar arası əməkdaşlıq, qeyri-hökumət təşkilatları arasında əməkdaşlıq, iqtisadi və humanitar qurumlar və iqtisadi və humanitar təsisatlar arasında əməkdaşlıq və xüsusilə də müxtəlif dinlər və inancları. Burada biz xüsusilə bunu inanc məsələsində qeyd etməliyik. Çünki tək burada dini amil yox, inanc amilləri olunur. Müxtəlif inanclara xidmət edən insanları və birlikləri, birliklər arasında əməkdaşlıq quran bir platformaya çevirmişdir. Şərq məsələsi ilə bağlı. Bəli, bəli, mən istəyirəm. O, əlbəttə, bizim müzakirəmizdə bir haşiyədir. Ona münasibət bildirin, sonra təəssüf ki, şərq ölkələrində biz gözlədiklərimizi ala bilmirik. Sevindirici haldır ki, Azərbaycan bu məsələdə də liderdir. Bilirsiniz ki, Azərbaycanda məsələ problemi yoxdur və hətta biz həm sünnilərin, həm şiələrin bir yerdə namaz qılmalarını təmin edəmişik. Vəhdət namazı, düzgün qeyd edirsiniz. Heydər məhcisində vəhdət namazının qılınmasına başlanılıb.
Və bunun özü bir Ərəb ölkələrinə, deyək, Şərq ölkələrinə bir nümunədir. Yəni, Azərbaycan bu nümunə ilə də Şərq ölkələrinin qarşısına çıxa bilir və onu təşviq edir ki, bizdə bu varsa sizdə də olmalıdır. Əslində, bu ciddi problem yaratmamalıdır. Təəssüf ki, biz bunun problemlərin, yaratdığı problemləri görürük, yaşayırıq o ölkələrdə olanda, o ölkələrlə bağlı, tolerantlıqla bağlı belə deyək, məlumatları oxuyanda, izləyəndə bu problemlərlə qarşılaşırıq. Amma oradan niyə belədir? Dedim ki, bu kiçik bir haşiyədir. Şərq dünyasında niyə belədir? Eyni dinin daxilində sabit yaşamaq mümkün deyil. Bu dövlətlərin problemi deyil. Dində əvvəldən mövzu olan problemlərdir ki, bugünə kimi davam edir və çox güman ki, 100 illər boyu davam edəcək. Amma əsas odur ki, bu problemləri ölkələrdə yaşamamaq, məzhəblərin yaxınlaşmasında mühüm rol oynamaq, məzhəblərin yaxınlaşmasına töhfə vermək. Sevindiniz də haldır ki, qeyd elədiyim kimi, Azərbaycanda belə bir hal yoxdur və biz belə halı müşahidə eləmirik. Əksinə, biz Şərq ölkələrinə, xüsusən də Ərəb coğrafiyasına bu nümunəni, belə deyək, gözəl bir nümunə kimi təqdim edirik. Mən əlavə olaraq da demək istəyirəm ki, Şərq dünyasının əksər hissəsində millət anlayışına daha çox ümmət anlayışı hakimdir. Ona görə də Şərq dünyasının bəzi ölkələrində cəmiyyət modeli olaraq bu modeli hazırlamaq çətindir. Digər ölkələrində isə etnomədəni müxtəliflik, məsələn, İndoneziya nümunəsində çox etnomədəni müxtəlif bir ölkədir olmasına baxmayaraq, amma dövlət siyasəti həyat keçirilməsi baxımından multikulturalizm dövlət siyasəti demək mümkün deyil. Çünki qanunvericilik bazaları dövlət siyasəti bu formada formalaşdırılmayıbdır. Azərbaycan bəlkə də Şərq dünyasına coğrafi baxımından aid olan nadir ölkələrdən biridir ki, müstəqillik qazandıqdan sonra Azərbaycanda olan etnomədəni və lingvistik müxtəlifliyin qorunması üçün 50-dən çox beynəlxalq sənədə tərəfdar çıxıbdır. Bundan əlavə öz konstitusiyasından tutmuş sahəvi qanunvericiliyinə qədər bu müxtəlifliyi qorunması üçün onlarla norma qəbul olunmuşdur. Bu qanunvericilik bazası olmadan əlbəttə durduq yerdə birdən-birə demək mümkün deyil idi ki, multikulturalizm Azərbaycanda dövlət siyasətidir və bunu həyata keçirir. Baxın, milli azlıqların hüquqlarının müdafiəsi haqqında beynəlxalq konvensiya qəbul olunmamışdan 3 il əvvəl Azərbaycanda milli azlıqların adət-ənənələrini və etiqadının qorunması ilə bağlı ölkə daxilində sərəncamla bu hüquqlar müdafiə altına alınmışdı. Yəni, burada hər hansısa bir şəkildə öz-özgə münasibəti tarixi inkişafda mövcud olmayıbdır, doğrudur. Amma müstəqillikdən bu yana baxanda həm Ulu Öndərin hakimiyyəti dövrünün, Cənab Prezidentin dövründə bu sahəni tənzimləyəcək onlarla qanunvericilik norması qəbul olunmuşdur. Hətta 2015-ci ilin dekabr ayında dini ekstremizmə qarşı mübarizə haqqında qanun da belə deyək ki, çox əhəmiyyətli Azərbaycanda bu stabilliyi və bu rəngarəngliyi qorunması baxımından atılmış ən mühüm addımlardan biri idi. Məhz Şərq dünyasında bunlar çatışmayan cəhətlərdir. Multikulturalizm nəzəriyyəsi humanist bir nəzəriyyədir. Buna heç kim açıq şəkildə pis bir nəzəriyyədir deyə bilməz. Ancaq bu baxımdan götürəndə nəzəriyyə olaraq hər şey qaydasında praktikada həyata keçirmə çətinlikləri yaranır. Bunu sadəcə ciddi səylə uzun bir dövr ərzində keçmiş bir dövlətlər həyata keçirdə bilirlər. Azərbaycan məhz belə bir dövlətlərdən biridir. Problemi mən şərqdə yox, qərbdə axtarardım. Çünki şərqin, bugün şərq, biz şərq deyəndə bir, yəni böyük bir coğrafiyanın, böyük bir mədəniyyəti nəzərdə durub. Formalaşan dövlətlərin yəni əksəriyyəti qərbin 150-200 il bundan öncə kolonial siyasətindən sonra ərazi bölgüləri nəticəsində demək olar əksəriyyəti formalaşır. Və bu ərazi bölgülərinin çox o vaxtki qərb rəhbərləri tərəfindən, imperiyalar tərəfindən düşünülmüş şəkildə elə qurulub ki, bu həmin ölkədə və həmin regionda ciddi problemlərə yol açıb. Yəni, bu problemin yəni arxasında duran maraqlar və məqsədləri hamımız gözəl bilirik. İkinci vacib məsələ burada dövlətin rəhbərliyinin və yaxud deyək ki, ölkəni idarə edən siyasi quruluşun və partiyanın və ya hakim elitanın baxışlarından çox şey asılıdır. Siz BMT Baş Assambleyasının sentyabr ayında sonuncu sessiyasında dövlət başçılarının çıxışlarına fikir verin. Çıxışlara diqqətlə baxdıqda mənə elə gəlir ki, Azərbaycan Respublikasının prezidenti Zeynəb İlham Əliyev yeganə prezident idi ki, mədəniyyətlər arası dialoq, dinlər arası əməkdaşlıq, multikulturalizm dəyərlərini qorunmasının dünya miqyasında vacibliyini qeyd etdi və çağırış etdi buna. Siz fikir verin, BMT Baş Assambleyasının iclasının mahiyyətindən ibarətdir ki, dünya liderləri öz ölkələrinin siyasətini və baxışlarını dünya birliyinə çatdırırlar. Azərbaycan nadir ölkələrdəndir ki, burada ölkə və dövlət, dövlətin siyasəti məhz bu prinsiplərin qorunmasını tək öz ölkəmizdə deyil,
dünya səviyyəsində qorunmasına töhfə verməyə hazır olduğunu nümayiş etdirir. Digər bir vacib məsələ, deyək ki, Bakı prosesindən biz danışdıq da, onun başlanğıcından bugünə kimi inkişafına biz diqqət yetirməliyik. Siz fikir verin, Bakı prosesi başlanğıcda bir regional və yaxud iki mədəniyyət və ya sivilizasiya arasında münasibətlərə xidmət edən bir təşəbbüs kimi irəli sürülmüşdür. Avropa İslam dünyası ilə biz bu prosesin canlı şahidləri var. Amma sonraki dövrdə 2010-cu ildə Cənab Prezident BMT Baş Assambleyasında elan etdi ki, biz bu təşəbbüsü daha qlobal səviyyəyə çevirmək istəyirik. Bizim niyyətimiz dünya mədəniyyətləri və dinlər arasında diyaloğu qurmaqdır və biz Ümumdünya Mədəniyyətləri Diyaloq Forumunu təşəbbüs edirik. 2010-cu ildə BMT Baş Assambleyasında olub və 2011-ci ildə dərhal bir il sonra Azərbaycan bu təşəbbüsün arxasında durdu və bu niyyəti, elan etdiyi niyyətin arxasında durdu və bu birinci forumu keçirdi və ondan sonra bütün proseslər yəni, davam etdi. Burada siyasətdə, yəni dövlət siyasətində dayanıqlılıq və davamlılıq da çox önəmli rol oynayır. Siz sonuncu sərəncama diqqət yetirsiniz, görəcəksiniz ki, həmin sərəncamda Bakı Beynəlxalq Humanitar Forumunda Bakı prosesindən əlaqələndirilib, onun da bu proses çərçivəsində 2 ildən bir keçirilməsinin davam etdirilməsi Mədəniyyət və Turizm Nazirliyinə həvalə olmuşdur. Burada məqsəd nədir? Məqsəd mədəniyyətlər arası və dinlər arası münasibətləri dialoq anlayışının primitiv yox, bu dialoqun bazasını doldurmaq lazımdır. Biz insan kapitalından danışırıq, insan inkişafından danışırıq, müasir dövrün insan inkişafından danışırıq. Bu insan inkişafının təmin edilməsi üçün müxtəlif elementlər və müxtəlif faktorlar mühüm rol oynayır. Bu faktorların mövcudluğunun əsasında təhsil durur. Təhsil insan inkişafının ən deyək ki, onurğa sütunudur. Və təhsil vasitəsilə dialoq, siz fikir verin, dünyanın müxtəlif ölkələrində, bugün rəqabət gedir, xüsusilə qərb ölkələrində və orada müxtəlif xalqların nümayəndələri təhsil alır. Və bəzi hallarda həmin təhsil mühitində bu mədəniyyətlər arası, dinlər arası hörmət anlayışı təbliğ olunmur. Adi qaydada təhsil, amma bu bir fürsətdir. Əslində, bu bir fürsətdir. Biz bunu yeni bir təşəbbüslə, xüsusilə qərb ölkələrinin yüksək belə də, tanınmış, nüfuzlu təhsil müəssisələrinə çatdırmağa çalışır ki, bu mühit bir fürsətdir. Bu artıq real bir platformadır təhsil mühiti və bu mühitdə gələcəyin liderləri yetişdirilir. Və bu liderlərə öncədən bu mədəniyyəti aşılamaq lazımdır. Bu mənədə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi tərəfindən müxtəlif layihələrə həyata keçirilir. Mən elə bu sözə qüvvət olaraq demək istəyirəm ki, bəzən hesab edirlər ki, Bakı prosesi sadəcə iki böyük forumdan ibarətdir. Əslində, məsələn, biz də o forumların müəyyən bir seksiyasının təşkilatçısı olaraq, məsələn, sonuncu seksiyada dünya qərb ölkələrinin məşhur universitetlərinin rektorları iştirak etmişdi. Bu günləri Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi bu təhsil məsələsinə qüvvət olaraq qərb ölkələrinin 17 məşhur universitetində Azərbaycan multikulturalizmi modeli fənnini tədris edir. Bir növ Troya atı funksiyasını yerinə yetirir. Həmin gənclər bu günləri Azərbaycanla bağlı geniş informasiyaya malikdirlər. Bu platformalar çərçivəsində yaranmış əlaqələr uzun müddətli olur, davamlı olurlar. Həmin burada sadəcə universitet çərçivəsində yox, akademik dairələrdən də söhbət gedir ki, məsələn, biz mütəmadi olaraq o forumların iştirakçısı kimi bu 3 il ərzində demək olar ki, həm xarici ölkələrin akademik dairələri ilə, həm universitetləri ilə, həm siyasi mərkəzləri ilə geniş əlaqələr qurulması mümkün olmuşdu. Bu günləri elə bir qruplar yaranmağa başlayır ki, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi ətrafında onun xarici üzvlərinin sayı 300, 400, minlərlə ölçülməyə başlayır ki, bunlar da ölkəmizə sadəcə informativ yox, eyni zamanda siyasi dəstəkdə, siyasi gücdə qatmağa başlayır. Bu baxımdan Bakı prosesinin bəlkə də görünməyən hissəsi də daha da önəmini artırır. Yəni, görünən hissəsi platformalardır, müzakirələrdir, amma görünməyən hissəsi daha güclü bir dalğadır ki, bu günləri də biz onu sadə olaraq cəmiyyət bəlkə bunu hiss etməsi də ölkəmizin beynəlxalq nüfuzunun artmasında çox müsbət təsir göstərir. Yəqin ki, təsirlərin də neçə illər sonra biz görəcəyik. Bir illik bir proses deyil, bu dalğanı hiss edirik yavaş-yavaş, amma bu 10 illiklər sonra daha çox hiss edəcəyik, mən buna əminəm. Mən istəyirdim, bəli, fikrinizi deyin, sizə sual verərəm. Əslində, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin 2014-cü ildə yaradılması həm də Azərbaycan multikulturalizm hərəkatını rəsmiləşdirdi. Dövlət səviyyəsində rəsmiləşdirdi. Multikulturalizm mərkəzinin əslində yayğış məktəbləri, hansı ki xarici tələbələr iştirak edirlər, yayğış məktəbləri Azərbaycan gerçəkliklərinin, Azərbaycan
reallıqlarının həmin tələbələr vasitəsilə, bizim özümüz deyil, məhz həmin tələbələr vasitəsilə dünyanın müxtəlif ölkələrində təbliğ edilmək. Azərbaycan multikulturalizm fənninin tədrisi xarici dövlətlərdə Azərbaycanın təkcə multikulturalizm siyasətini deyil, ümumilikdə ölkənin bütün iqtisadi sferasını, siyasi sferasını, mədəni sferasını təbliğatçılar. Bu yayqış məktəbləri konkret mövzulara həsr olunur. Məsələn, İslam həmrəyliyi ili çərçivəsində dinlərarası harmoniya həsr olunmuş qış məktəbimiz artıq keçirilmişdi. Çox maraqlı hadisələr baş verirlər. Misal üçün, nümunə olaraq 2016-cı ildə Azərbaycana 50 nəfərdən ibarət bir Yahudi Ravvin qrupu Los Angeles-dən səfər etmişdilər. Bunlar ölkəmizdə səfər oldu. Cənab prezidentlə görüşəndən sonra ölkədən Los Angeles-a qayıdanda Time jurnalında Azərbaycan multikulturalizmin yaxın şərqdə oazisidir başlığında bir məqalə ilə çıxış etdilər. Kaliforniyada... Nə yazırdılar? Yəni, Azərbaycan modeli, multikulturalizm modeli haqqında, Azərbaycanda din-dövlət münasibətləri haqqında həsr olunmuş belə bir məqalə idi. Yəni, prosesi necə qavramışdılar? Əlbəttə, bir həftəli bir səfər çərçivəsində onlarda təəccüb yaratmışdı ki, necə olur ki, həm İslam dünyası daxilində olan məzhəblər, həm digər din məzhəbləri, həm Azərbaycanda olan 30-dan artıq etnik qrup və onların inancları bir mətbəxtə bu qədər harmoniya şəklində mövcud ola bilirlər. Məqalə sırf buna həsr olunmuşdu. Amma Kaliforniyada olan erməni diasporası həmin Ravvinin təhdid etməyə başladılar ciddi şəkildə. Və inandırım sizi ki, həmin Ravvinin müdafiəsinə ilk olaraq bu yay-qış məktəbində iştirak eləyən o xarici tədqiqatçılar, gənclər qalxmağa başladı. Həmin ölkənin rəhbərliklərinə, beynəlxalq təşkilatlara məktublar ünvanlanmağa başladı. Sosial şəbəkələrdə böyük bir dalğa başlatmağa başladılar ki, məqaləyə görə hər hansısa bir din xadiminin həyatını təhlükə altına atır bu lobiçilik fəaliyyətinə qarşı ciddi təzyiqlər göstərir. Biz əslində bundan həm də çox sevindik, çünki başlanan bu ideyanın yay-qış məktəblərinin effektini sadə bir misalda görmək mümkün oldu. Əslində sözsüz ki, bu bir nümunədir və bu Azərbaycanın xarici mətbuata bir növ çıxış imkanlarıdır. Çünki bu tədqiqatçılar eyni zamanda bəziləri gənc jurnalistlərdir, bəziləri müxtəlif sferaları əhatə edən gənclərdir. Onlar sadəcə hər hansı magistr, bakalavr tələbələri deyillər. Onlar tədqiqatçılardır, gənc mütəxəssislərdir və gələcəyin mütəxəssislərdir. Onlar Azərbaycanda minlərlə erməninin yaşamasına necə reaksiya verirlər? Mən sizi inandırım ki, Bakının mərkəzində erməni kilsəsini görəndə həddindən çox təəccüblənmişdilər. Sadə nümunə göstərim. Biz onlara göstərdik ki, bizdə hətta erməni dilində bəzi kitablar da buraxılır və bu erməni dilini asimilyasiyaya məruz qalmayıbdı. Onlarda onlarla fərqli suallar formalaşmağa başladı ki, niyə görə? Yəni, sizə qarşı bu qədər aqressiv siyasət geridən bir dövlətə, aqressiv siyasət, əslində dövlət deyəndə siyasi dairəyə bu qədər tolerant yanaşmaq nədən ibarətdir? Sadəcə olaraq bu bizim özümüzün həyat tərzindən ibarətdir ki, biz heç kimə qarşı aqressiv siyasət yeritmirik. Eyni zamanda gələcək birgə yaşama modelinə bir hazırlıqdır. Dağlıq Qarabağda yaşayan gələcək Azərbaycanın erməni dili və mədəniyyətinə sahib olan Azərbaycan vətəndaşlarının da hüquqları indidən nəzərə alınıbdır və s. və s. Sözsüz ki, bu onlarda çox müsbət effekt yaratdı. Türkiyədə bu sahədə daxili vəziyyət necədir? Nə qədər başqa millət görürük son illər, amma ümumiyyətlə çox millətli bir ölkə olaraq. Türkiyə çox millətli ölkədir və son illər xüsusən də Suriyadan köçmənlərlə bağlı. Bəli. Türkiyə bu boyda yükün məsuliyyətinin altında giribsə. Və nə qədər dözümlüdür? Dözümlüdürsə, təbii ki, dözümlüdür. Bu qədər yükün altında giribsə, milyonlarla qasqına sığınacaq verib və onun milyonlarla vəsait xərcləyir. Vəsait xərcləyir, təkcə vəsaitin qarnını doyuzdurmaqdan söhbət getmir, həm də ona təhsil vermək, onun mədəniyyətini, elə o çadır şəraitində yaşatmaq bu böyük problemlər aça bilərdi, amma Türkiyə çox sevindirici haldır ki, bu məsələ hələ də sinə gəlir və düşünürük ki, bu problemlərin həlli istiqamətində gələcəkdə də səylərini davam etdirəcək. Təbii ki, dünya dövlətləri kömək eləməsə ağır fəsadlar ola bilər, çünki dünyanın iqtisadi vəziyyəti çətindir, Türkiyənin özündə maliyyə vəziyyəti ürək açan deyil və baş verən belə deyək, devalvasiya və digər iqtisadi amillər bütün hallarda qaçqın miqrant probleminə də onların yaşayış səviyyəsinə də mənfi təsir göstərəcək. Amma gözlənilənlər odur ki, dünya dövlətləri xüsusən də Türkiyənin əməkdaşlıq elədiyi ölkələr və bu qaçqınlara qucaq açmaq üçün Türkiyəni sövq eləyən ölkələr bu problemin çıxış yolunu Türkiyə ilə birgə tapacaqlar. Siz deyəndə biz hamımız bu prosesin davamında nə gözləyirik? Bakı prosesinin davamı, məsələn, İstanbul prosesi ola bilərmi? Berlin, Paris prosesinə çevrilə bilərmi? Ümumiyyətlə, Bakı prosesi biz hesab edirik ki, Bakı prosesi kimi qalacaq və biz bu prosesin
mərkəzçi rolunu daha da inkişaf etdirməyə çalışacağıq. Bakı prosesinin növbəti mərhələdə, yəni bu 10 ilin yekunu olaraq dünyaya nümayişi iki sütun üzərində daha da inkişaf etdiriləcək. Birinci, öz ana xətti olan mədəniyyətlərarası dialoq, yəni bunun da qlobal platforması olan Ümumdünya Mədəniyyətlərarası Dialoq forumunu dünyanın bir nömrəli mədəniyyətlərarası, dinlərarası münasibətlərini tənzimləyən və dünya siyasətçilərinə, dövlətlərə, beynəlxalq qurumlara bu platformada birgə əməkdaşlığa şərait yaradan bir qlobal hərəkat kimi inkişaf etdirilməsi davam etdiriləcəkdir. İkinci ana xətt, bu sonuncu sərəncama uyğun olaraq Bakı Beynəlxalq Humanitar Forumu dünyanın bir növ inkişaf sammitinə çevrilməyi düşünürük. Bu, dünyada baş verən texnoloji, iqtisadi trendlərin, sosial dəyişikliklərin bir növ beynəlxalq tərəfdaşlarla və xarici ölkələrlə birgə dünya miqyasında müzakirə olunan bir platformaya çevrilir. Yəni, mədəniyyətlərarası dialoq və dinlərarası dialoq məsələləri bir istiqamət üzrə, dünyada gələn inkişaf prosesləri digər istiqamət üzrə. Bu da insan inkişafı ilə, insan kapitalı ilə bağlı məsələdir. Təbii ki, insan inkişafı, insan kapitalı düzgün inkişaf etməsə, dialoq da mümkün olmayacaq. Bunlar da bu proses olaraq bir-birini tamamlayacaq. İkinci vacib məsələ, bir vacib məqamı da vurğulayım. Bəzən cəmiyyətdə də müəyyən suallar var ki, nəyə görə Mədəniyyət və Turizm Nazirliyinə bu əlaqələndiricilik funksiyası verilib bu prosesdə? Əslində, bu Azərbaycan dövlətinin mədəniyyət anlayışına daha geniş baxmasını nümayiş etdirir. Bilirsiniz ki, biz konseptual baxsaq mədəniyyət anlayışına, bu din, dəyərlər, yaradıcılıq, düşüncə tərzi, xalqın və millətin kimliyini birləşdirən böyük bir fenomendir. Bu kontekstdə biz, yəni dünyada baş verən proseslərə fikir versək, hal-hazırda gedən proseslər bir kimlik mübarizəsidir. Yəni, hər bir dövlət, hər bir xalq, hər bir, deyək ki, din sahəsində dominant olan ölkə öz kimliyini, öz gücünü nümayiş etdirməyə çalışır. Bir növ dünya yenidən İkinci Dünya Müharibəsi ərəfəsində baş verən proseslərə yaxınlaşmaq üzrədir. Çünki o dövrdə baş verən müharibələrdən sonra o müharibələrin nəticələri o insanların gözündə elə bir psixoloji bir vəziyyət yaratmışdır ki, insanlar daha humanist, deyək ki, soft power deyilən bir anlayış var, ona meyillənmişdilər. Və uzun illərdən sonra bugün biz görürük ki, yenidən güc nümayişləri xüsusilə artıb, xüsusilə dünya gücləri tərəfindən və bu artıq yeni bir dünya düzəninin formalaşması istiqamətində gedən bir hərəkatdır. Bu baxımdan da Bakı prosesi, Azərbaycanın təşəbbüsləri bu qlobal çağırışlara və qlobal trendlərə gedən proseslərə uyğunlaşmağa və o problemlərin həlli uğrunda mübarizəyə səfərbər olacaqdır. Və bir məqamı da vurğulayım sonuncu olaraq. Bu proses və bu fəaliyyətlər dar çərçivədə aparılmır. Dünyada gedən müxtəlif cərəyanlar, müxtəlif proseslər, müxtəlif təşəbbüslər təhlil olunur. Bilirsiniz ki, bu dünyanın sonuncu ən mühüm sənədi davamlı inkişafla bağlı olmuşdur ki, o da BMT-nin məqsədlərini əhatə edir 2030, yəni 2030-cu illərinə gedən məqsədləri. Və Bakı prosesi çalışır ki, bu məqsədlərin də həyata keçirilməsi uğrunda öz platformasını genişləndirilsin. Siz İstanbul məsələsini qeyd elədiniz. Mətn qonağımız da orada baş verən prosesləri qeyd elədi. Bilirsiniz, keçən il İstanbulda BMT-nin birinci humanitar sammiti keçirilib may ayında. Bu humanitar sammit BMT-nin bütün problemlərinin həlli üçün dövlət başçıları səviyyəsində olan bir müzakirə idi. İkinci sammit hələ ki həyata keçirilməyib. O sammitin də müəyyən dünya ölkələrinə, dövlətlərə tövsiyələri var, öhdəlikləri var. Biz çalışırıq o sammitin də nəticələrini BMT-nin sammit olduğuna görə təhlil edək və növbəti mərhələdə müxtəlif dövlət qurumları ilə birgə bu fəaliyyət planı çərçivəsində bu fəaliyyətləri həyata keçirək. Nəzərə alsaq ki, 2018-ci il Azərbaycan Demokratik Cumhuriyyətinin 100 illiyidir. Bu bir növ Azərbaycanın 100 il bundan öncə başladığı həqiqətlərin də bir tarixi baxışı olacaqdır. Təşəkkür edirəm sizə. Çox sağ olun. Əziz dostlar, İctimai Televiziyanın efirində ortaq məxrəc idi və biz Bakı prosesinin 10 illiyi ilə bağlı müzakirə aparırdıq. Eyni zamanda dünyada dialoq mədəniyyəti ilə bağlı suallarımıza da mütəxəssislər və səlahiyyətli şəxslər cavab verdilər. Ortaq məxrəc izlədiyiniz üçün təşəkkür edirik.